Herkese her birine selamlarım. Bugünkü mövzu pomidor bitkisinin gübrelemesidir. Hansı ki gübreleme etmemekte başımıza neler gelebilir? Bu dövrde istihanamızın içerisinde temperatur çok yüksek olduğundan pomidor bitkisi kalyum ve kalsiyum elementlerini topraktan bize lazım olan kifayet edecek kadar alabilmediğinden biz gübrelemeni hem yarpaktan hem kökten etmeye mecburuz. Eğer biz kalsiyum gübrelemesi elemedikte, kalsiyum gübrelemesi etmedikte həm meyvə ucunda, həm çiçək burnunda kalsiyum çürüklüyü, kalsiyum qaralması adlanan şey əmələ gəlir. Hansı ki bu qaralmada bitkimizin, meyvəmizin üzərini qara ləkə formasında düşür və həmin məhsullarımız istehlaka yararsız olur. Kalsiyum elementi çatışmadıqda isə meyvələrimiz aladəmgil olur, tam rəngini almır, rəngini bozalır və buna görə də həmin məhsullarımızın da dəyər aşağı düşür. Buna görə biz pomidor bitkisində kalium və kalsium gübrələməsini həm yarpaqdan, həm kökdən etməyə məcburuq. Havalar isindikdən sonra pomidor bitkisi kalsium və kalium elementini almaqda çətinlik çəkir. Buna görə yarpaqdan və kökdən kaliumlu, kalsiumlu gübrələmələr etməyə məcburuq. Hansı ki bu gübrələmələr barəsində məlumatı da slaytlarımızdan əldə edə bilərsiniz.